Hər birinizi salamlayıram. Hoş gördük dəyərli izləyicilər. Bilirsiniz, Rusiya-Ukrayna müharibəsi başlayıb və Rusiya sadəcə Donbasda xüsusi hərbi əməliyyat təşkil olunduğunu bildirsə də, Ukraynanın bir çox şəhərlərini vurmağa başlayıb. Miqalka səsləri Ukraynanın paytaxtı Kiyevi bürüyüb. Şəhərdə həmçinin durmadan partlayış səsləri eşidilir. Şəhər sakinlərinin bir qismi partlayış səslərindən sonra Kiyevi tərk etməyə başlayıblar. Ukrayna prezidenti Vladimir Zelenski, Amerika prezidenti Joe Biden, Almaniya kanlsidəri Olaf Scholz, Avropa İttifaqı Şurasının rəhbəri Charles Michel, Polşa prezidenti əndi Andrey Dudov Böy Britaniyanın baş naziri Boris Sonsonla telefonda danışır. Stat Putinə Ukraynaya və bütün dünyaya qarşı müharibəni dərhal dayandırmağa çağırırıq. Putin əleyhinə koalisya yaradılır. Təcili sanksiyalar tətbiq edilməli, Ukrayna müdafiə edilməli və maliyyə dəstəyi göndərilməlidir. Dünya Rusiyanı sülhə məcbur etməlidir deyə Zelenski bildirib. Dünyanın ən güdürətli böyük 7-li ölkələrinin liderləri və Avropa Birliyinə rəhbərliyi bu gün danışıqlar üçün təcili toplanırlar. Bu barədə Avropa Birliyi Şurasının şədri Charlmel Twitter hesabında bəyan eləyib və Ukrayna prezidenti Vladimir Zelenski ilə danışdığını bildirib. Charlmel Rusiyanı kəskin şəkildə qınadığını açıqlayıb və Ukrayna ilə tam həmrəyliklərini ifadə edib. Təcili xəbərdə yayıldı ki, Rusiya Belarus və Kırım istiqamətindən də hücuma keçib. Rusiya ordusu Ukrayna yer qarşı 20 km sərhədd əməliyyatları dayanmadan genişlənir. Bu dəqiqələrdə yayılan xəbərlərə görə Belarusda cəmləşdirilmiş Rusiya ordusu qüvvələri də Ukrayna ərazisinə daxil olub. CNN telekanalı Rusiya tanklarının Ukrayna-Belarus sərhədindəki sərhəd keçid məntəqəsindən ölkə ərazisinə necə daxil olduğunu əks etdirən kadrları yayıb. Ukraynanın sərhəd qoşunlarının onlara müqavimət göstərməsi barədə heç bir məlumat yoxdur. Hətta Ukrayna dövlət sərhədi Rusiya qoşun ların ilha qedilmiş qırı ərazisindən də hücuma keçdiyini açıqlayıb. Hazırda Yarmadanın inzibati sərhədindən Ukrayna ərazisinə hərbi texnikanın keçməsi müşahidə olunur. Hücum şərq istiqamətindən də davam edir. Şahidlər Chernygov vilayətinin Novgorod Severq rayonu istiqamətindən Rusiya tanklarının ölkə ərazisinin içərlərinə doğru irəlilədiyini bildirir. Ukraynanın quru qoşunlarının komandanlığı Luqansk vilayətində gedən döyüşlər zamanı Rusiya ordusunun 1000 nın avtomobil texnikasının və digər döyüş vasitələrinin məhv edildiyini bildirir. Separatçılar da Donbasta iki kəndə hərəkət edirib. Məlumatlara görə Khmelnitski, Dnopropetrovsk, Vinitsk və Çiyev vilayətlərində Rusiyanın raket zərbələrindən sonra yanğınlar başlayıb. Luhansk şəhərindəki telegüllər dağıdılıb. Rus ordusu Kharkova daxil olur. Rus qoşunları Çerniqov, Suma, Lugansk, Kharkov vilayətlərində dövlət sərhədini pozur. Bu barədə Ukrayna Dövlət Sərhəd Xidməti özü məlumat yayıb. Bildirilib ki, hücum nəticəsində Ukraynanın bir neçə hərbi əsgəri yaralanıb. Dövlət Sərhər Xidmətinin hərbi qulluqçuları düşməni dayandırmaq üçün bütün tədbirləri görür, məlumatda vurğulanır. Rusiya silahlı qüvvələrinin Ukraynanın Kiyev vilayətinin Bravar şəhərini ələ keçirməsi nəticəsində ölü və yaralılar var. Bu barədə Ukrayna Daxili İşlər Nazirinin müşaviri Anton Gorashenko məlumat yayır. Həmçinin Umanda gülləbaran qurbanının görüntüləri yayılır. Ukrayna Türkiyədən Dardanel boğazını bağlamağı tələb edib. Redaktor Az Riana Vestiyesindən xəbər verir ki, bu barədə Ukraynanın Türkiyədəki səfəri bildirib. Belarus silahlı qüvvələrinə məxsus artilleriya və hava qüvvələri əməliyyatlara başladıqdan sonra Volyon vilayətindəki 3 aeroport bombardman edib. Azpolitika.info qərb bombalanmasına istinadən xəbər verir ki, son hücumlar nəticəsində Ukrayna yüzlərlə itki verib. Həmçinin Ukrayna Daxili İşlər Nazirliyi yüzlərlə həbsçinin və sivilin öldüyünü bildirir. Ukrayna ordu qərargahının məlumatına görə Luqans istiqamətində Rusiyanın 5 hərbi təyyarəsi və 1 helikopteri vurulub. Aspolitika.info xəbər verir ki, bu məlumatı Rusiya Müdafiə Nazirliyi təkzib eləsə də, bir çox dünya güclərinin informasiya vasitələri bunu təsdiqləyib. Eyni məlumatı Reuters agentliyi də yayib. Rusiyasa Ukraynanın 6 hərbi aerodromuna raket zərbəsi endirib. Bu barədə Ukrayna ordusunun qərərgahı məlumat yayıb.